Axşamınız xeyir olsun, dəyərli dostlar. Bugün təbii ki, yenə də yüksək enerji ilə sizin huzurunuzdayıq və axşamınız xeyir olsun deyim. Bugünkü gecəmizə bir toy abı havasında gəlin bəy, bəy mən olacağım, gəlin də bir xanım olacaq, bir kliplə başlayacaq bir az sonra. Və dəyərli dostlarımız, bugün kimlərin ad günüdür, ad gününüz də mübarək olsun. Amma ad gününüzü bizim efirdə təbii ki, təbrik kimi edə bilərsiniz. Bunun üçün də kimin doğmalarınızı sizə yaxın olan insanların ad günüdürsə, onun bir sürpriz edin, bir şəkilini bizim WhatsApp nömrəsində indi ekrana gələcək. Bu WhatsApp nömrəsində göndərin. Adını və neçə yaşı tamam olur, onu hökmən lazımdır yazmaq. Onu efirə gətirəcəyik. Bu başqa, amma bundan başqa da bugün gələn qonaqlarımızdan bir nəfər, üç nəfərin ad gününü təbrik edəcək. Atası, anası, qardaşı, bacı, kimləri təbrik edəcək? Üç nəfərin şəkilini bu ayrıca qoyacaq. O biz şəkilləri göndərin, onları edəcəyik. Və bugün dəyərli dostlarımız nə var? Burun müsabiqəsinin artıq seçimində, artıq sabah olacaq, amma bugün stop deyəcəyik. Proqramın sonuna qədər kim göndərdi, göndərdi. Sonra İncimin ki, zaur mənim burnum əməliyyatımı pulsuz yetmədi. Kim burun görüntüsündən narazısa da, bəylər, xanımlar bizə müraciət etsin. Bir dən bu cürə şəkil, bir də yandan şəkil, iki cürə şəkil çəkirsiniz, göndərirsiniz. Sabah bizim həkimimiz Səbahəddin Kandal seçim edəcək. Bir nəfərin burun əməliyyatını pulsuz edəcək. Bilirsiniz ki, bu bahalı əməliyyatdır. Ayda iki dəfə bunu həyata keçirəcəyik. Və daha nələr var? Kimin balaca uşaqları var? Nəvəsi və yaxud da oğlu, qızı? Bizim bu həmin Zaura müraciət edə bilərlər. Keçən dəfə ki, o şirin balanın səsi sədası bütün Azərbaycana yayıldı. Onlarla danışıq, söhbət bu bir xatirədir, bir yaddaşı həkk olunan bir rubrikadır. Buna görə də kimin gözəl elə şirin balaları varsa, bizim İnstagram səhvəsində, həmin Zaura və yaxud şəxsi İnstagram səhvəsində müraciət edə bilərlər. Zaur Kamal, bitişik yazırsınız, Zaur Kamal oradan bizi izləyib və video görüntüləri balacaların göndərirsiniz. Hər şey dedim. İndi mən keçirəm bir saniyəlik ora, sonra nə olacaq, baxacaqsınız.
Ay, salam meleki. Tezlikle toy sana. Öyle deyirsin. Ha. Aslında bununla 3 defa da giyinirim. Bundan sonra da giyinsem 4 olacak. 4 olacak. Yani. Gel oturak. Ama gelinli ya, böyle bir defa olup. Gel otur. Zahar müəllimlə Nəfəs xanımın toyudur. Toyu kim apara bilər? Təbii ki, Bəbir Aslanoğlu. Mən buradayam, toyumuz başlayacaq. Toyu bir gözəl şov ilə başlayacaq. Bəyimizin gəlinə sürprizi var. Gəlsin. Eliyə. Hamısında olur, bəy gəlinə mahnı oxuyur. Mən də istədim belə bir şey eləyəm. Hamısında olmaz, Zahar müəllim. Sizin toydan heç yerdə yoxdur. Amma bahalı tamadadır. Kimlər gəlib toyumuza? Toyumuza bəyin dostları gəlib. Birinci onlara söz vermək istəyirəm. Ha, dostlarım gəlib. Kim? Bir-bir dəvət eləyəcəm, Zahar müəllim. Çox dəyərli müğənnimiz, dostumuz Əli Porbihir buradadır. Zahar müəllimin dostudur. Gəlsin. Mahnısı...
Buyursun məclisə, bəyin dostu gəlsin, xələt versin. Qaş qabağın gözəldir, al yanağın gözəldir. Şirin ol ya ki, acı qal, hər sayağın gözəldir. Şirin ol ya ki, acı qal, hər sayağın gözəldir. Kaşkabağın güzeldi, al yanağın güzeldi. Kaşkabağın güzeldi, al yanağın güzeldi. Şirin ol ya ki acı kal, her sayağın güzeldi. Şirin ol ya ki acı kal, her sayağın güzeldi. Kaşkabağın güzeldi, al yanağın güzeldi. Şirin ol ya ki acı kal, her sayağın güzeldi. Şirin ol ya ki acı kal, her sayağın güzeldi. Bravo, bravo, arkadaş. Bey gelin ne çekir, terden öldü mü? Gör, o həyəcandır da. Tamada da az əziyyət çəkmir, mən ölürəm burada. Sağolsunuz, gəlin, mənim tazdan qayıdım. Xoş gəlmişsiniz. Salamlayıram. Mənim dostum. Sağ ol. Bizim toyumuzda, xoş günümüzdə yanımızdasınız. Niyə demədilər ki, bu toy var ki, mən bir yaxşı bir... Hədiyələrdi. Ha, vallahi, bilirsən, mən belə şeylərə diqqət edən adamam. Təbrik edirəm. Sürpriz bu. Xoşbəxt olun inşallah. Çox sağ olun, minnətdarıq. Qoşa qaryəsin. Başqa qonaqlarımız var mı? Var, təbii ki, Cavab Əlim bəy öz toyunda çox danışmaz, amma siz fərqli bəysiniz, gözəl bəysiniz. Nə istəyirsiniz, sizə yaraşır. Mən sağ dışımızla sol dışımızı çağırardım bura. Asif Məhərrəmov, gözəl müğənnimiz və Acılan xanım. Gəlsinlər, əyləşsinlər öz kürsülərində. Buyurun, bir tuş. Hoş geldiniz siz de.
Mən məclis iştirakçılarından üzr istəyərək bir gözəl bir şiir demək istəyirəm. İcazəniz varsa, bəy oğlan icazə verirsə bir şiir deyərdim. Bizim gəlinimiz Nəfəs xanımın elə özü də gözəl xanımdır. Həmişə ətrafında da gözəl qızlar olur. Ona görə çox istəyərdim bir qızlar şeirlə giriş verək. Bir şur muğamı zəhmət olsa. Nə xoşdur səfası gözəl baharın, başlamışsınız boy ilə dövranə qızlar. Dəstə-dəstə durub söhbət edirsiniz, sorağınız gedir hər yana qızlar. Duruşunuz səbəb olur marağa, sizi görən könül düşür sorağa. Məni qoyub qaçmadınız qırağa, dayandınız mərd-mərdanə qızlar. Zaur bir aşıqdır əlində sazı, nəfəsində görür baharı yazı. Bundan sonra bilirəm ki, ən azı adınız düşəcək dastana qızlar, adınız düşəcək dastana qızlar. Sizin adınız nəyə görə dastana düşəcək? Çünki bu toy ancaq elə dastana layiq toydur. Bu toy hamı danışacaq, hamı paylaşacaq. Bu toy təşbəhət bilədər. Dostlar, bu bir səhnəci idi, bir klip idi. Axırı nə olacaq görəcəksiniz qızlardan sonra. Çox sağ ol. Xoş gəlmisiniz. Səfa gəlmisiniz. Ajla, xoş gəlmisiniz. Ajla. Nı, Ajlan. Ajlan, necəsiz? Yaxşıyam, siz sağ olun. Ab-havaya düşdünüz? Artıq düşürəm yavaş-yavaş. Təzə-təzə həyəcanlı idi. Dedim, qız başla. Bu sferadasansa, gəl düş bu sferanın içinə, bu oda, bu alova. Yox, mən heç bir şeydən çəkindən utanan insan deyiləm. Çox adam elə bilir ki, utancaqam. Yox, bu dəqiqə qızışdırsam, gör nə olacaq. Yox, sadəcə olaraq biraz işlərimə başım qarışır. Ona görə bu işimə vaxt ayıra bilmirəm. İnşallah yaxşı olacaq. Ali, sən də xoş gəlmişsən. Sağ olun, salamlayıram sizi, qonaqları və ekran qarşısında oturan milyonlar izləyiciləri. Hamısını salamlayıram ürəkdən. Asi, sən də xoş gəlmişsən, qardaş. Xoş gördük, salamlayıram sizi də, biz izləyən tamaşaçılardır. Buradan bəyan edirəm bütün toy olan bəylərə. Dostlar, birinci müayinə hökmən lazımdır. Bəyin özü də, xanımın özü də check-up müayinə, qan analizi bunları etmək lazımdır. Mən də xanımımı bugün check-up müayinə etdirəcəm. Görüm, nə xəstəliyi var. Problem çıxsa, buradan elə dədəsi öynə göndərəcəm. Gəl, əl, gəl. Niyə ki? Görək, nətər niyə ki? Bilirsən, qız keçdi ər evinə, xəstəliyi də yoldaşınındır, sağlamlıqda yox. Bəs niyə deyirlər evlənəndə iyi gündə, kötü gündə yanımda olacağına söz ver? Bəs bu səbəbdəndir də yəni. Babam həmişə nənəmə deyirdi ki, nənəm deyirdi, ürəyimi sən xəstə elədin. Deyir ki, sən elə xəstə gəlmişdin atan evindən, elə oradan elə gəlmişdin. İndi gəl görək, sən necə gələcəksən hər evinə. Düş görəm bura. Zəhur, biz nişanlı vaxtı adi şalvar kofta giyinirdim. İndi gəlinlikdəyəm. Dartırsan məni o tərəfə. Onsuz sən müşəhət. Gedirik Milli Parka da gəzəndə, deyir ki, sən tez gedirsən, mən çata bilmirəm sənə. Çata bilmirəm, bəli. Bax, indi müayinə eləyəcəm səni, gəl görüm. Kes görüm. İlk dəfə gəlini çəkab müayinə eləyir yefirdə. Belə şey yoxdur. Həyat yoldaşın da həkimdir. Fırlan o tərəfə, indi bu tərəfə bax. Özüm eləyirəm, özüm yəni bunları edirəm ki. Yox, ürək sağlamdır. Bu tərəfə indi. Sevgi doludur. Ürək doludur, sevir. Gözlə indi, ürəkdən sonra keçək. Qara ciyərində, yox, pillənmən yoxdur. Var mı yoxsa? Gəl. Sağlam qız verim, anam sənə. İndi çıxacaq. Gətirin check-up-ın cavabını, görək nə çıxacaq. Əyləş. Bilirsən. Bu mikrofonu götür. Gəlməmişdən öncə gedib belə... Qoy, mən çıxardım. Yoxlanıb gəlmişəm. Necə? Gəlməmişdən öncə gedib belə yoxlanıb gəlmişəm ki... Sən çıxacaq. Tərtəmiz olsun hər şey. Ali, buralar bəs deyil. Rusiyaya da, maşallah, çox gedirsən. Allaha çox şükür elədi. Daha çox oradayım tabi. Oradasan. Burada da artıq sevildin, keçdin o tərəfə. Mayna çıxdı, gətirin görək, gəlində nə problem var? Heç nədə yoxdur.
yoxlayaq. Bir insanın adı nəfəs olsun, onda nə xəstəlik tapa bilərsən. Cəmaat mənim... Sən əməliyyat elətdirmişsən ki? Cəmaat mənim adımla. Harada elətdirmişsən əməliyyat? Nə əməliyyatı? Üzündə nəsə əməliyyat deyir, əməliyyat izləri var. Bəydən xəbərsiz neynəmsən? Məndən xəbərsiz getmişsən. Bir balaca dodamı şişirtmişəm ki... Boğazı göstərir, boğazında əməliyyat izləri var. O vaxt mən mənə deyirdin ki, mən istəyirəm buxağım biraz şey sallaqdır bunu. Eləmirsən məndən gizli, qırğın indi düşəcək. Ürəyi tam sağlamdır, əla qaraz yerinə piləmə yoxdur. Ancaq nə saxtarır ki, mədəsini? Xeyri yoxdur, boşanmayacağım. Mədəsində səpki. Boşanmayacağım. Mədədə biraz səpki var. Mədəmdə? Hə. Yəqin... Acılı yemək çox yersən? Yəqin ki, hə. Sabahdan sənə acılı yemək... Sənə yaxşıdır da, turşu şeyləri daha çox sevirəm. Yox, deməyim onu. Bir şey də var. Səsini ağlın, qoy onu deyim, oradan haradan keçim yanına. Bir əməliyyat deyiləmişsən. Nə eləmişsən? Nəyisə, onu sonra özümüz bilərik. Cəmaata niyə onu şey eləyirik? Xırda əməliyyatdır. Dostlar, aldın məni, mənim pisim də sənindir, yaxşım da sənindir. Gördün. Acla, gəl gözəl bir mahnı səndən eşidək. Bugün sən də buradasan. Bilmirəm, gözəlliyi tərənnüm eləyəcəksən, vəsv eləyəcəksən mahnın nədir? Klipin olsun yoxsa? Gəlindir, bugün mən yox. Buyurun, eşidək ifaya keçid edək. Bravo! Əhməd Qayanın mahnısıdır bu, ha? Sıxarım gedərim, ha? Odur. Kafama sıxar gedərim. Biraz oxşar, o mahnıdır da, elə musiqi. Musiqi onundur, sözlər amma bizim yazı. Qız, təzə efirə çıxdın, heç belə olmadı. Bugün sənə... Nə oldu? Bugün nə oldu, nə fərq edir? Gətirin. Ən xoşladığım belə bir şeyi dedim Azərbaycanda bunu düzəldib təqdim eləyə biləcəklərmi? Sənə gəlib. Zəhur, bu qədər nişanlı olduq, bu qədər evlilik həyatına qədəm qoyduq, hələ səndə romantika görmədim də. Mən də, bu dəqiqə göndərəcəm. Romantik kişilərə maşallah olsun. Gördün, qəşəng. Bunun ümumiyyətlə, mən hətta Azərbaycanda gül dükkanlarına dedim ki, bunu bu cürə tərtib edin. Çox qəşəng dizaynda, amma ediblər artıq. Bilirsən, haradan gəlir? Haradan gəlir və kimdən gəlir? Bilmirsən, onda nə qutun saxladın? Əlimə... Dedin, ala götür ha bunu. Yaxşı, qoyuram bura. Yaxşı, yaxşı, elə eləmə. Yox, yox, bunu inciyər. Deyir, özü bilir. Götür. Hədiyədir. Səni sevənlərdən biridir. Çox təşəkkür edirəm, kim göndərib? Vəssalam, səsi birazdan sonra çıxacaq. Eyləşin. Elə ora gətirin, qoy. Ha, bura qoyaq, gözəllik versin. Gör, nə qəşəngdir. Bugün kimlərin ad günüdür? Ad gününüz mübarək olsun, dostlar. Və ad gününüz üçün biz sürpriz anını yaradırıq sizin üçün. Qohumlarınızın, əzizlərinizin ad günüdürsə, onun bir şəkilini götürürsünüz. Neçə yaşı tamam olur, adı nədir? Bizim WhatsApp nömrəsinə tez göndərin. Biz ekrana gətirib qəşən təbrik eləyəcəyik. Sizin bir dənə duetiniz var. Bəli, var. Adı nədir mahnının? Mahnının adı nə qoymuşuq? Oxumaq istəmir, deyəsən qız, hə? Yox, oxuyacaq inşallah. Ayşə mənim şəkərim balım da, şəkərim balım. Duetini oxuyursun, sonra belə-belə eləyirsən. Mikrofona danış. Onu demirəm. Deyir, gəlin biraz gəlinlik paltarında olur bəst edər. Bir saatdan sonra... İkinci mahnını öz paltarında oxuyarsan. Gəlsin ifa, təqdim edək. İcazə verir. Duet gəlsin. Yoldaşım icazə verir. İcazə verir də. İcazə verir. Gəlsin ifa. Bravo. Təşəkkürlər. Təşəkkürlər. Gəlinlər nə çəkir? Çox çətindir. Mən 10-15 dəqiqə Bəhrolunu oynadım, çox dərd öldüm. Həqiqətən çox çətindir. Gəlinlik paltarının özü ayrı bir ağırlığı var. Ay, sağ ol. Onu daşımağın ayrı bir ağırlığı var da yəni. Ali, Şəbnəmlə növbəti duetin gəlir ha? Dördüncüdür artıq. Üçüncüdür. Üçüncü olur. Üçüncüdür, bəli. Maşallah, nə qədər duetlər edirsən? Alınır, şükür Allaha, yaxşıdır. Sonra kimlərlə oxumusan? Hələlik Şəbnəm. Əflatun Qubadov, Şəbnəm.
Hələlik Əflatun Quba, bəylərdən Əflatun Qubadovdur, xanımlardan Şəbnəm xanımdır. Aha. Amma işbirliyim olub. Yəni mahnıcad olacaq ki, verin bir xanım oxusun. Məsələn Nəfəs xanım ya nəsə başqa xanım olacaq. Bu yaxınlarda bir sürpriz eləyəcəyik tamaşaçılara. Cənubi Azərbaycandan baxan bizi sevən tamaşaçılara da buradan salamlar çatdırırıq. Mən də salam deyirəm. O bir balaca qızı mən sizdən xahiş elədim. Dedin ki, canla başla gətirərik. Bəli, bəli, gözlərim üstə. O mənim mənəvi borcumdur. Vətəndə, yəni öz vətənimə. Hazırsa o qızın sujeti? Bəli. Zəhra Fətidə adı. Və çox az yaşlı xanımdır. Neçə yaşı var idi o uşağın? Onun təxmini 8 yaşı var. Aa. 8 yaşı var, amma gözəl səsə malikdir. Görmək nemətindən məhrumdur, amma çox gözəl Allah bir talenti var. Bəli, bəli, gözəl mahnı. Təbrizdə yaşayır yoxsa? Təbrizdə yaşayır. Gələcək qonağım olacaq, sizin də qonağınız olacaq. Bir 15 günə inşallah Aliyə dedim, Aliyə onu tapaq. Sağ olsun, Ali nömrəsini verdi, danışdı. Bəli, bəli, bəli. Yəni bir yerdə söhbət elədik valideynlərindən və bu uşağı deyirəm. Ekrana gətirək həmin o uşağı. Adı nədir? Zəhra Fətih. Zəhra? Fətih, bəli. Zəhra Fətih. Orada tanınır da. Bəli. Səsini verək. Balaca Zəhra, gələcəksən, bax bu studiyada sən də oturacaqsan və i̇nşallah, buradan elə Cənubi Azərbaycana salamlar söyləyəcəksən, mahnıları Şəbnəm xanımın da mahnılarını gözəl oxuyur. Bu, Üzeyrin mahnısını da oxuyur. Bərabər gəlsək daha gözəl olar Şəbnəm xanımla. Yeni duetimiz də hazır olar, qəşəy olar. Aclan, sən duet istəmirsən kimlənsə oxumaq? Yoxsa duet tək? Duet yox. İcazə təklif, verirlər? Yox, yox. Mən heç kim icazə vermir ya verir. Elə bir şey ola bilməz. Çünki mənə məsələn yol göstərsələr bu düzdür ya bu səhvdir. Mən inadına səhvə gedən insanam. Ona görə yəni elə bir məsləhət verən yoxdur. Duet kimdən istəmirəm, istəyirdi? Tək başına istəyirəm. İstəmirsən duet? Yəni yaxşıdır tək başına. Yeni başlamağımı baxmayaraq yaxşıdır. Duet istəmirəm. Çünki duet oxuyanları görürəm. Nə odur? Biraz İndi onlar mehribandır, maşallah sona qədər olsun. Amma çoxu var ki, biraz keçir, başlayırlar mənim sayəmdə, nə bilim, kommentarlarda oxuyuram. Ona görə tək başına. Nəfəsən başıma gəlmişdi elə duet ortağından. Əslində, Aclanın sözündə həqiqət var. Bəli. Çünki duet oxumaq çox məsuliyyətli bir işdir. Onu axıra qədər davam elətdirmək də olar, eləməmək də olar. Düşünürəm ki, dostluq duetlə yanaşı varsa, mütləq haradasa qırılır, kəsilir. Dostluq. Başqa nə? Bəli, sənət üzərində olanda artıq... Başqa nə uzun olur? Necə? Nə? Dedə deyil, özün deyil. Elə demədi. Deyir, dostluq olsa... Duyetdə bir-birini sevən də olur da, olur duyet ortaqlarına bir-birini sevirlər. Duyetdə sevən də olur, amma belə bir şey deyim də, yəni mən sevgidən danışmıram. O sevənlər məncə duyet oxumağa baxmır ki, sevən qəlbin varsa başqasına, yəni hisslərin varsa... Amma sevib duyet oxumaq daha gözəldir. Yox, düşünmürəm. Onda daha gözəl olur. Yox, onda... Romantika. Ailədə söz-söhbət çox olur. Yox, subay olsa da bir-birini sevirlər. Sevənlərin arasında söz-söhbət çox olur. Qısqancılıq olur. Bəli, sən oxuyanda aşağı bax, kiməsə baxma, toyda baş aşağı ol. Sən duet ortaqlarından olub bu belə qısqancılıq? Yox, olmayıbdır. Olmayıb? Yox, əsasən qızlarda belə bir problem yaşamışam, yəni. Qızla oxuyanda? Bəli. Qızla oxuyanda digər qız qısqanıbdır, yəni belə bir problem olubdur. Nəyə qısqanıbdır? Amma oxumam. Oxumuyum deyə. Bugün mən də həyəcanlıyam biraz. Qulaq as, qız səni qısqanırdı. Nəyə qısqanırdı həmin duyet ortaqı? Başqası ilə oxumağıma qısqanırdı. Yəni, başqa qızla oxumağıma qısqanır. O da dostluğa pislik gətirir. Aclanın dediyində... Sən hansından dostsan rəfiqəliyi? Həqiqət var. Ən çox rəfiqəliyi etdiyin ki, qız kimdir? İndi hal-hazırda... Çünki belə komanda qurmuşsunuz. Bu bunundur. Yox. Bu bunundur. Düşünməzdim. Bəli, komanda quranlar var. Siz qruplaşma, neçə nəfərsiniz? Futbolda top oynadırlar, zaur. Sənətdə də mahnı oynadırlar, söz oynadırlar. Ona görə də mən heç onlara fikir vermək istəmirəm. Komandanızda neçə nəfər var, onu mənə deyib? Komandam yoxdur. Mən bir dənə güvəndiyim səbəbim var, o da Allahımdır. Başqa, yəni, mən deyə... Sən o qızla yaxşısan. Hansı qızla? O qızla. Hansı? Adı nə idi onun?
De da adını ben niye diyeyim? Vefa ile. Vefa ile. Ha da onunla. Vefa ile. Türkan'dı, Zeynep'ti, bir kimdi? Şebnem'di. Bunlar da üç neferdiler. Sizin komandanız zayıftı. Bir nefer de götür. Komandada üç üç olsun. Ben sana diyeyim ki çoklukla emele gelen değil. Emele gelen değil. Bir nefer bazen görürsen ki çokunu yıkır. Fesala mahnın gelsin. Hiç ne demirəm. Gelsin. İfa gelsin. Sen aktris olmalıydın. Vallahi he. Pazarırsan. Aslında çok seviyorum aktrisalığı. Kameraya oynayabilirsen. Zavr, mahnımız artık bir neçe günde çıkıptı ve trend bir dedi. Çok güzel bir bakışla 2 milyon, artık 3 milyona yakınlaşır. Bunu da kaydetmek istedim ki bu aslında bizim, yani sənətçiləri seven, sənətçilərin həqiqətən də fəxri kimi qeyd olunsun. Çünkü bugün Rusiyada bəli, Rusiyada 19-cu yerdə trenddə. Neçə? 19. Orada da var elə. Bəli. Buradan düşürsən ora. Bəli. Oradayıq və Gürcistanda birinci yerdəyik. Mahnım, bəli. Əslində bu Gürcülər də bu xanıma qulaq asırmış. Bəli, bu mahnı mənim üçün çox özəl mahnıdır və şükür Allaha ki, Allah yalandan deyir, Türkiyədə birinci yer. Sevdirdi. Denən, nə mənim, Türkmənistanda birinci iş. Yox, yalan danışmaq. Hardan biləcəklər? Lazım deyil. Öz qəlbim bilir axı, ona görə olmaz. Və Zavr, həqiqətən də bu mahnı ərsəyə gəlməsi üçün və sözlərinə görə Elçin Məhərəmova dərin təşəkkür edirəm. Elçinindir. Gözəl dostum, bəli. Sözləri onundur. Musiqisi isə Eytimatındır. Bayaq mən oxuduğum mahnı da özbək mahnısı idi. Dedim ki, Elçin qardaş bunu necə edir? Bir gecənin içində yazdı, özü də çox gözəl sözlərlə yazdı. Yox, həqiqətən, istedadlı insandır. Allah ona böyük ürək verib. İlkinə də aranjman, həm də gözəl müğənni, İlkin qardaşımıza da təşəkkürümü bildirirəm. O da bizim hər dəfə belə işlərimizə bir imza qoyur. Asif, təzə mahnın var qardaş sənim? Təzə mahnı əslində birinci oxuduğu muydu? Bəyək oxuduğum haveriliş bizdə. Amma ondan qabaq da bir mahnı var idi. Qısa aralıqla elə bir yayımlamışdıq. O da elə təzə kimi bir şeydir də yəni. Bir ara dedin ki, ansambl yığacam, toya bir töv gedəcəm. Nə oldu o? Elə arzu kimi qaldı? Yox, yox. Sift eləmişik. Yarım saatlik daha qəşəkdir də. Gedirsən rahatca. O can rahatçılığıdır. Toy idarə eləmək çətindir. Saat 6-dan saat 1-ə yox 2-ə qədər. Olur, olur. Elə şeylər də olur. İndi sift eləmişik. İnşallah yəqin ki, yaxşı olar. Hələ ki, Naqruska tərəfini görməmişik də. İndi yavaş-yavaş başlayırıq da görək nə olur, nətər olur. Deməli, biz bu yaxınlarda hara getmişdik? Ay nəfə, sən də oraya getmişdin. Rusiya idi də. Navarasiski idi. Nəysə, o tərəflər idi. Onların adını mən yadımda saxlaya bilirəm. Gəzdiyi amma. Familə buradan deyirəm, üzümü tutu Famil dostumuza. Deməli, Famil mənə deyib ki, zar bir gün toydu. Aparırlar bizi, iki gün toy. Onun pulunu qardaşın alacaqına rahat olma. Qardaşınam sənin belə dost, sən mənə dedin, mənə anlatmaq lazımdır. Özəl dedi ki, gedən kimi, düşən kimi təyərədən gedəcəksiniz oteldir. 8 saat təyərədən sonra yol getmişik. Deyinə-deyinə, 8 saat. Bax, ona görə də çox vaxtı uzaq yerlərə getirəm. Mən artıq dosta da inanmıram, heç kəsə də inanmıram. Bu məsələn üstündə xət çəkirəm. Yox, maşınla getdi 8 saat. Çətindir, qardaş. Özü də mənə deyib ki, təyərədən düşən kimi... Mən inşallah... Sən artıq oteldəsən. Yox, bəzi səbəblərdən eləydi, Zavra. Nə səbəb? Əslində, Moskvadan... Əvvəzindən deməli idi. Moskvadan ora yaxındır. Orada pul məsələsi var, çünki o elə olsa, mən pulu daha başqa cürə danışacaq. Düzdür, zəng eləyəndə deyəndə dəqiq məlumat verməlidir. Yəni, Famil, sənin dostluğa görə elədim, amma o pulu göndər. Gözəl. Bilmədin hələ kimdən gəlib? Yox, elə bir adam yoxdur axı. Hə? Yox, baxdım. Elə bir adam yoxdur doğrudan. Sən səsini çıxardın bu dəqiqə. Səsini, yox, o qədər də yox. Elə yox da səsi çıxsın. Günün səsini görür, yəni kimdən. Amma çox gözəl, zövqlü qardaşdır. Təşəkkürlər. Çox da gözəl qızıl gülər. Yəni xanım ola bilməz, dəqiq qardaşdır. Hə? Xanım ola bilməz, xanıma gülər. Yox, yox, bəydir. Yox, yox, xanımlardan indiyə kimi elə şey görməmişəm. Ancaq mən pisliyi görürəm. Çox bəylər göndərib güllər. İnanın, bəlkə də kənardan elə görünürəm ki, gündə bir hədiyə filan bir insan ola bilər. Mən çox sesiz insanım. Özdə harada çətin var, gedirəm onu sesiz. Ses Allah xeyir versin. Bu elə bilir, mən eləmişəm. Gətirib nəfəsə verərdim, biz elini dostuyam. Sənə nə verirəm? Sənə mən nə verəcəm, gör. İdədən ətir. Bax, bunu Zaur Kəmal verir. Çox sağ olun, İdə Azərbaycan brendidir, çox qalıcıyısı var. Ali. Bu da... Sənin romantikliyin yoxdur, Zaur. Ona görə səndən cüzdat gözləmirlər. Yoxdur, aclan, rahat ol. Mən Zaur Kəmal və romantika yan-yana.
Zaur və dəniz kənarında tək maşında oturub musiqini qaldırıb. Zaur hansı bir şey? Şam ışığı və necə? Oxatan. Oxatan. Şam yeməyi, belə şeylər məndə yoxdur. Hissiyatsızsınız ona görə. Yenə siz, o fikir, yenə də o ağıldasınız, o düşüncədəsiniz. Oxatanlar hissiyatsız olur. Doğrudan. Bəli. Olardın xərçəng, olardın əqrəb. Sonra nə var? Qoyacağım yadımdan. Olardın şir. Olar deyərdim öyle, sənə ki, maşallah olsun, romantikdən boldular. Mikrofona danış. Yəqin kişiləri fərqlidir oxatanlar. Mən də oxatanım, amma yüksələn bürcü məqrəbdir. Oxatanlar çox qaynır, mən sakitəm. Yayı da gizlədirik, deyirik tap. Tap görək, sevir, sevmir, sevir, sevmir. Asif qardaş, sənə bir gözəl ifa istəyəcəm qardaş. Gecəmizi davam etdirək. Qəşəm mahnıdır. Təşəkkür edirəm, sağ olun. Nəfəslə tanışdığın var Ajla? Yox, elə yaxınıyor, amma gözəlliyi mərkəzində filan görmüşəm. Səsinin çalarını biraz oxşuyur nəfəsə. Biraz, nəsə, ha? Çaları. Aha. Yoxsa elə deyil? Bilmirəm, onu dinləyənlər bilər. Amma mən öz onun səsi xoşuma gəldi, şirindir. Hə, ona görə deyirəm də. Bax, bu cürə sözü görürsünüz deyir. Demək lazımdır. Sevgilin, sizdə elə şey yoxdur. Ajlanın səsi də gözəldir və özünə məxsusdur. Düşünürəm ki, onun bir mahnısı var. Allah kərimdir, çox gözəl və mənim ən çox dinlədiyim musiqilərdəndir ki, Ajlanın ifasında. Onu çox bəyənirəm. Deyirəm ki, gənclərə dəstəyik və yenə deyəcəyik, gözəl belə, fitri istedada malik, gözəl səsə avazlı olanlar müraciət edə bilərlər təbii ki. Nəfəsə biz nə qədər təzə-təzə nəfəsə kömək elədik Asif qardaşımıza. 6 il bundan cələdik. Aliyə, Ali Azərbaycana gətirəndən oldu. Kömək eləməkdə hələ də davam edirsiniz. Kömək edirik, təbii ki. Təşəkkür edirik. Bir balaza təkən verək, sizin də bir istəyiniz olsun ki, popülər olasınız, sevləsiniz. Ali, artıq Azərbaycan neçə ildir? 6 ildir. 6 ildir? 10 ildir. 6 ildir. 8 ildir, amma 6 ildir ki, tamam buradayım. Necə? Başlı sayılır əlavə. Hansı ərazidə yaşayır, hansı rayonda yaşadığınız yer? Mən aeroporta yaxın, yox, Xəyal Adası var, orada. O tərəflərdə qalırsın. Həyat edin, orada yaşayır. Qız, bağına artıq ay zaur başlayıb, bağına gələk çəkiliş eləyək. İnşallah zaur, mən... Nəyin qalıb evdə? Mən görmüşəm sənin evi, gözəl evdir. Bir dənə bir şey, əmmalar var ki, mətbəx möbelim də var, amma hansı ki, oturmaq üçün, yemək üçün... Stolun yoxdur. Biraz var, amma çəkiliş üçün deyil. Amma sən hər şeyi sən elədin, kimsə sənə ev hədiyə etmədi, kimsə sənə nəsə, hamısın özün, yəni çalışdın. Zəhmətkeş qızdır. Öz alın zəhmətliyinə. Zəhər, ona görə də çalışıram ki, o çəkilişə çıxardılan bir görüntü olsun da orada. Bardaşla durmaqlar da, bardaşla durmaqlar falan çalışsın. Hamınız gələ bilərsiniz, dəvət edirəm, başımızda yeriniz var. Evin neçə ay hazır olacaq? Əslində, məndən asılıdır. Gəlin bura görüm. Mən gəlim. Gəlin, aha, bura. Deməli, 3 dənə təbrik efirə verəcəyik. Onları xüsusi olaraq sənin dilindən eşirəcəklər. Gəl, keç bu tərəfə. Bax, burada dayan. Aha, indi ekrana gələn təbriki oxuyun. Buyurun. Natiq, 55 yaşın mübarək. Bacısı Mətanət, yoldaşı Könül, qızları Bəyaz, Ayşəgül. Oğlu Ümit, nəvəsi Səfər təbrik edirik. Bu təbriklərə qoşulub Natiq bəyi ürəkdən səmimi olaraq təbrik edirik. Sonra digər təbrik. Zərifə 22 yaş, atası Nahid, anası Könül, nənəsi Zərifə təbrik edir və bu təbrikə bir daha qoşulub Zərifəni təbrik edirik. Aha, Yaşar Aqsaqqalımızı bir təbrikdə qaldırır. Allah ömür versin Yaşar bəy sizə, 70 yaş, gözəl bir yaşdır, gözəl çağlarınızdır, Allah ömür versin. Yoldaşı Dilbər, nəvələri Əli, Fərid, Emil, Nərmin, Anar, Pərvin təbrik edir. Və nəfəs nəvəsi də məhz Yaşar dayını, babanı təbrik edir. Bəli. Ad gününüz mübarək olsun bugün, kimin ad günüdür, gözəl günləridir. Baxdımız nə qədər qalır, dostlar? Elə nəfəs, durmuşkən bir ifadə təqdim et. Məşhur mahnılarından biri. Doğum günü olan səbəbkarların da bu mahnı ilə təbrikinə qoşulaq. Buyurun. Gəlsin. Buyurun. Bu da mənim Gözəl Göyçək Vəfa xanımla olan duetimdir. Gözəl, tək toxumusan, ha? Eyni zamanda da rəfiqəm. Azərbaycanın bir nömrəli şosu və iki mərtəbəli şov buradadır. Həmin zaurda dəyərli dostlar. Ümumiyyətlə, bu projeni biz fikirləşəndə həmin zaur komandası olaraq bunu seçdik.
Ve bizim rehberimize Rəşad müəllimə təşəkkürlər. Rəşad müəllimə göstərdim. Dedi sən ürəyin gedir da iki mərtəbədən ötürü. Sən nə istəsən bu iki mərtəbə pləkan olsun belə. Çünki o bir layihəmdə də iki mərtəbə idi. Dedim yox Rəşad müəllim bunu eləyək də belə-belə. Çox sağ olsa da bizi qırmadı. Yəni bu layihəyə biz yəni həmin zaura biz burada artıq 3 mövsümdür ki edirik və belə bir dizayn çok olundu. Güzel, hamı sevdi. Çok sağ olun. Ve biz de bu eğlencede istiyoruz. Güzel bir show. Girişte... Düzdür. Gelinliğinle girmek asan değil. Bilekenlerden düşmek. Bizde hem şu klip güzeldi. Rubrikası var. Bu defa klipi biz evvela saldık. Senden o bayağı toy sahnesi. Aha. Bu bir klip idi. Bir 10 dəqiqəlik. Onu biz evvela saldık. Marav oldu. Tamaşaçılar da çok bunu güzeldi. Sevdiler. Allah bütün, çok sağ olsunlar. Subay oğlanlarımıza, subay kızlarımıza bayağı burada yaşanan anlardan kismet eləsin. İnşallah. Dostlar, həmin zaurun sonuna gəlib çatırıq yavaş-yavaş. Gəlişinə görə minnətdaram dostlar. Çox sağ olun. Və sabah burada bir seçim olacaq. Bilirsiniz ki, biz bu rubrikanı sevə-sevə edirik. O kəslərə təbii ki, köməklik etmək üçün insanlar var ki, burun görüşündən narazıdırsa, biz onu əməliyyat edirik pulsuz. Təbii, sabah həkimimiz gələcək. Sizə bu arada yenə də şəkil göndərin, bir qarşıdan, bir yandan şəkil. Bu əməliyyat tam olaraq pulsuz və ayda 2 əməliyyat edir. Bizim dəyərli, Türkiyədə çox məşhur həkimimiz Sabahəddin Kandal studiyamıza təşrif buyuracaq. Sizin şəkillərinizi ekrana gətirəcəyik. Oradan seçim edəcək. Hələ bu mövsümdə birinci kəsin bu əməliyyatı təbii ki, həyata keçiriləcək. Sonra növbəti yenə də kəs görək kim olacaq. İnşallah sabahı gözləyin. Mən sabaha qədər görüşmək ümidi ilə deyirəm. Delonda salamat qalın. Ali, dur oxu. Mən getdim.